Biz siz nə deyirsiniz? Mənim öz fikrimdə kişi ümumiyyətlə ifaçıdan söhbət gedir, kişilərdən gedir ümumiyyətlə. Mənim üçün pul qazanmağın kompleksi yoxdur. Düzdür. Və mən müğənniyəm, ampulası var ki, yox, mən müğənniyəm, gəlim hansısa sahədəm işləyəcəm. Mən heç də elə fikirləşmirəm. Çünki kişi olan bəndə ailəsinə çörək gətirməlidirsə, istəyir müğənni olsun, istəyir santexnik olsun, istəyir və yaxud da istəyir, fərqi eləməz. Halal çörəyini qazanır. Halal çörəyini. Bugünkü gündə də mən məsəl üçün öz ikinci işim məsəl üçün də, mən ikinci deməyəm, ona birinci deyərdim şey. Məsələn, market sahəsindəyəm ki, həqiqətən də o işimi çox sevirəm. Səhər tez, həmişə kimsə banka səhər işə gedəndə həyatda zatlar. Deyirdi, mən xoşbaxt adam, səhər 9-da işə gedir, axşam 6-da evinə gedir, bizə tərsini olur da. Amma şükürlər olsun, arzularım yerinə getdi.